Bugün tarixi hadisənin, Qarabağa böyük qayıdışın, sakinlərin ilk köçürülməsinin şahidi oluruq. Yeni Ağalı kəndinə ilk mərhələdə köçən 58 nəfərdən ibarət 10 ailə hazırda Zəngilana doğru irəliyir. Ətraflı məlumatları əməkdaşımız Günel Habil qızı bizimlə birbaşa bağlantıda məlumat verəcək. Salam Günel, buyur, eşidirik səni. Salam Kazım, tamaşaçıları da salamlayıram. Biz hazırda Salyandayıq və yolumuz qeyd etdiyiniz kimi Zəngilanadır. Kervan burada dayanmalı oldu və buradan sonra da bir neçə saatlik yolumuz qalır. Hamı həyəcanlı, hamı sevinç içərisindədir. Bəli, müharibədən dərhal sonra Prezident İlham Əliyevin tapşırığı ilə Qarabağ və Şərqi Zəngəzurda bərpa quruculuq işlərinə başlanıldı. Zəngilanda da kifayət qədər böyük infrastruktur layihələri həyata keçirilib. Zəngilan Havalimanı, Ağalı kənd buna real nümunədir. Qeyd etdiyiniz kimi ilk köçürülmə başladı. Operatorumuz Elşad Heydərovla bu tarixi ana şahidlik etmək bir ayrı sevinç və fəxarətlidir. Burada ailələrimiz var. İstəyirəm ki, onlara yaxınlaşım və onların da bugünkü sevincini, təəssüratını tamaşaçılarımızla bölüşək. Salam. Əvvəla sizi təbrik edirəm. 30 ilə yaxın bir vaxtdan sonra siz doğma torpağınıza gedirsiniz. Hisslər necədir? Çox gözəl hisslərdir. Yəni biz neçə illər bu vətənin həsrəti ilə yaşamışıq. Bu vətən həsrəti ancaq çəkən adam onu bilir ki, vətən həsrəti nə deməkdir. Bugünkü gün həqiqətən də qürur verici bir gündür. Bunun üçün biz prezidentimizə, onun xanımına çox minnətdarıq. Təşəkkür edirik ki, bugünkü günü bizə yaşatdı. Ordumuzun səyi nəticəsində prezidentimizin dəmir yumruğu ətrafında birləşdik və bu 44 günlük qalibiyyətə nail olduq. Biz bugünkü günün qalib olmamızın səbəbkarlarını, yəni qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin, onların valideynlərinin, övladlarının, ailələrinin qarşısında baş əyirik. Onların həmişə yolun gətirməyi bizim arzumuzdur, borcumuzdur. Qürur verici bir haldır ki, bugünkü gündə biz öz vətənimizə, öz Qarabağın ilk sakinləri, Qarabağ qollarını açıb bizi ora dəvət edir. Biz də ora gedirik. Xanımınız da Zəngilanlandı. Zəngilanlı deyiləm amma. İlk dəfə görəcəksiniz Zəngilanı. Bəli. Və təəssüratlarınızı istəyərdim öyrənək. Çox sevinirəm, çox qürur verici bir haldır. Qarabağ Azərbaycanın gözüdür. Qarabağı sevməyən vətəndaş yoxdur. Hər birimiz sevirik. Çox sevinirik. Orada artıq övladlarımızı orada böyüdəcəyik. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Allah ordumuzu qorusun. Bundan sonra Allah bizi pis günlərdən uzaq eləsin. İnşallah o torpaqları təzədəndən çiçəkləndirək, gözəlləşdirək övladlarımızla, gələcəyimizlə inşallah. Təşəkkürlər sizə. Uğurlar və təbrik eləyirəm bir daha. Xalqımızı da təbrik eləyirəm. Çünki bugün Vətən müharibəsindən sonra ilk qayıdış günüdür və çox gözəl, çox möhtəşəm bir gündür və bu günün təəssüratları təbii ki, reportajlarımızda olacaq gün boyu. Bizi izləməyə davam edin. Bizdən bu qədər Kazım. Buyurun, söz sizdədir. Çox sağ ol Günel, ətraflı məlumata görə.